Salam əziz dostlar, Guinness dünyası efirdədir. Əgər siz də özünüzdə olan bacarığı kəşf etmək istəyirsinizsə, o zaman verilişimizi diqqətli izləyin. Dünyanın ən maraqlı hadisələrini və qeyri-adi görüntülərini bir araya topladıq ki, siz də gözdən qaçırmayasınız. Süjetlərə keçmədən öncə istərdim anonslara nəzər salaq. Süjetimizdə sizə dünyada baş verən ən maraqlı və qarışıq rekordları təqdim edəcəyik. Adi bir kitaba çoxumuzun adı düşə bilər. Amma Guinness rekordlar kitabına düşmək heç də asan məsələ deyil. Hər kəs özündə olan bacarığı nümayiş etdirib, dünya rekorduna sahib olmaq istəyir. Guinness rekordları kitabı dünyaca tanınmış bir brenddir. Bu birinci dəfədir ki, Global Village və Guinness rekordlar kitabı birlikdə bu tədbiri təsdiqlədir. Biz burada adi insanlar tərəfindən qazanılmış qeyri-adi uğurları qeyd edirik. Bu Global Village üçün çox önəmli bir hadisədir. Belə ki, bununla o Birləşmiş Ərəb Əmirliklərinə və Dubaya daha çox yerli və xarici turistləri cəlb edə bilər. Global Village özünə məxsus bir yerdir. Çünki o, bütün yaxın şərq regionunda xüsusi atraksiyonları ilə seçilən bir məkandır. Global Village üçün ən mühüm hadisə odur ki, çoxlu turist cəlb eləyə bilir. Buna görə bizim əsas məqsədimiz burada beynəlxalq bir tədbir təsdiqləməkdir. Guinness rekordlar kitabı dünyaca tanınmış bir markadır və Global Village-i tanıtmaq üçün bu bizim məqsədlərə tam uyğun gəlir. İnsanlar Guinness rekordlar kitabı haqqında çox şey bilirlər. Onlar bu adı görən kimi çox həyəcanlanırlar. İnsanların üzündəki təəssüratları asanlıqla görmək mümkündür. Onlar öz nömrələri ilə burada iştirak edirlər. Bu təcrübəni yaşamaq çox sevindiricidir. Bu, əslində, yerli Dubai əhalisi üçün çox gözəl imkanlar açır. Onlar bura gəlib, öz nömrələrini göstərib, rekord sahibi ola bilərlər. Bu da çox sevindiricidir. Biz görürük ki, insanların bu tədbirə reaksiyası çox müsbətdir. Onlar özləri də etiraf edirlər ki, məhz bu tədbirə görə Global Village-ə təkrar gəlirlər. Guinness rekordlar kitabı tədbiri vasitəsilə biz bura daha çox adam cəlb eləyirik. Bunun nəticəsində 54 dünya rekordu qırdıq. Bir çox adamlar öz adlarını dünya rekordu kitabında görmək istəyirlər. Buna görə də onlar bura gələrək daim məşq edirlər. Şansı olanlar dünya rekordçusu adı qazanır. Burada rekord qırmaq insanlara çox real görünür. Hansı ki, onları rekord qırmaq üçün ilhamlandırır. Bura hər kəs gəlib öz məharətini göstərə bilər. Guinness rekordlar kitabının auditoriyası gündən günə artır. İnsanlar bura gələrək bir-birləri ilə yaxşı vaxt keçirirlər və bundan zövq alırlar. Guinness rekordlar kitabı insanlara uğurlar qazanmağa kömək edir. Bu çox qeyri-adidir.
Bence Guinness'in rekorlar kitabı Global Village, diğer tedbirlerden farklı olarak daha çok izleyici cəlb edildi. İnsanlar bacardıklarının en yaxşısını eləməyi cəhd edirdiler. Çok sevindirici haldır ki, bura toplaşan insanlar çok pozitif əhval ruhiyyədə olurlar. Bura toplaşan insanlar daim axtarışlardadır. Onlar rekord qırmaq üçün yeni-yeni yarışlar fikirləşirlər və hər kəs gəlib özünü burada sınaya bilər. Hətta özünü heç bir yerdə, heç bir zaman sınamamış insanlar bura gəlib özlərini sınayaraq istedadlarını üzə çıxara bilərlər. Global Village ildən ilə daha çox turist cəlb edir. Bu da ki, təbii haldır. İnsanlar yüksək nailiyyətlər əldə etməyə cəhd edirlər. Bu iki brend arasındakı əməkdaşlıq həqiqətən çox güclüdür. Biz fəxr hissi keçiririk. Buna hətta göylər də sevinir. Hər tərəf atəşfəşanlıq içində olur. Rahat bir idman ayakkabısı giyinin, kəndir və təhlükəsizlik kəmərini bağlayın. Bu oğlan 25 dəlikli plastik qutular ilə meymun kimi yuxarı dırmana bilər. Beləliklə, Guinness'in rekordlar kitabına düşmək şansı əldə edər. İndi məşqçisi onun hazır olub olmadığını yoxlayır. O isə tavana bağlanmış kəndirin möhkəmliyini sınayır. Bu oğlanlar dırmanmada özlərinə güvənirlər. Rekord qırmaq fürsəti görəndə ondan istifadə eləmək qərarına gəldilər. Bu, Almaniyanın ən cəsarətli idman qruplarından olan Tim Garmisch-in rekord cəhdi olacaq. Onun məqsədi ən qısa vaxtda dəlikli plastik qutuları üst-üstə yığaraq tavana qədər yuxarı qalxmaqdır. Bu yeşiklər bir-birinə keçirilən formada olsa da, təxminən 10 yeşiyi üst-üstə yığdıqdan sonra sabitliyini itirir və yellənməyə başlayırlar. Bu gənc qız da qutuların üstündə sabitliyini qoruya bilmir. Və budur, qutular aşır. Yaxşı ki, o kəndirlə özünü möhkəm bağlayıb. Yaxşı, növbədə kişilərdir. O özünə çox güvənir, isinmə hərəkətləri eləyir, əzələlərini məşqələtdirir. Dartılır. Deyəsən, o hazırdır. Əgər bunu bacarsa, haqlı olaraq özü ilə fəxr eləyə bilər. Beləliklə başlayır. Yerini möhkəmlədir, öz texnikasından istifadə eləyir. İndi o qutuları bir-bir üst-üstə qoyaraq yuxarı qalxır. Hündürə qalxdıqca qutuları qoymaq çətinləşəcək, lakin onun yaxşı texnikası var. Qutuları bir-birinə sıxaraq sabitliyi qoruyur. Öz ağırlığını növbəti qutunun üzərinə salır. Hündürlük get-gedə artmaqdadır. Qollarını uzadaraq yeşikləri götürür. Budur, artıq yeşikləri çubuqla ona uzadırlar. Deyərdim ki, bu ən yaxşı sadə üsullardan biridir. Bunun qapalı ərazidə edilməsi yaxşıdır. Çünki bayırda edilən zaman ən yüngül külək belə qutuların sabitliyinin itməsinə və aşmasına gətirib çıxara bilər. Bundan başqa, kəndiri bağlamaq üçün yer olmaz. Qutular aşsa, xüsusən də 25-ci tökülsə, ətrafdakılar kənara qaçmalıdır. Vaxt sürətlə gedir. Sona lap az qalıb. 5 qutu qaldı. Bu da axırıncı qutu. Yerini sabitləyir, aşmayıb, qollarını qaldırır. O, sevincli görünür. İndi aşağıdakılar ehtiyatlı olmalıdırlar. Əla, gözəl iş bacardı. İlahi, qutular hər tərəfə töküldü. Bir daha yavaş sürətlə həmin anı izləyirik. 25 ədəd plastik dəlikli qutu aşmadan üst-üstə yığıldı. Təbrik edirik, Tim Garmisch. Bu süjetdə bir-birindən fərqli yarışlar və qeyri-adi görüntülər izləyəcəksiniz. Artıq nəinki insanlar, hətta heyvanlar da bir-biri ilə bəhsə girib yarışlarda iştirak edir. Hər kəs ağla gəlməyən nə varsa özündə olan bu bacarıqdan istifadə edib müsabiqələrə qatılır. Bu süjetdə dünyanın ən məzəli hadisələri və qeyri-adi görüntülərini bir araya gətirdik ki, siz də gözdən qaçırmayasınız. Bu videoda dünyanın ən qəribə yarışlarını toplamışıq. Ən gözəl dəvə yarışı.
İzmir'in Səlcuq mahallında keçirilən bu gözəllik müsabiqəsində dəvələr bəzədilib münsiflərin qarşısına çıxarılır. Bunlar əslində yürüş dəvələridir. Amma belə bəzədilibsə, yürüş dəvələrinə qətiyyən oxşamırlar. Yumurta ilə ruletka oyunu. İngiltərədə keçirilən bu yarışa çoxlu sayda yumurta gətirilir. Bir hissəsi bişmiş, bir hissəsi çiy olur. İştirakçılar yumurtaları başlarına çırpır. Bişmiş yumurta olsa bəxtləri gətirir. Amma yumurta çiy olsa başlarına çırpılanda güllələnmiş sayılırlar. Daha bir qəribə müsabiqə, cip telefonu tullama yarışı. Köhnə mobil telefonların istifadə olunduğu bu çempionat 2000-ci ildən bəri Finlandiyada keçirilir. Kişilər arasında rekordu 110 metr 42 santimetr ilə bir belçikalı qırıb. Qadın rekordu isə 60 metr 24 santimetr ilə bir çexiyalı xanıma aiddir. Növbəti müsabiqə İngiltərədə Qaraçayda keçirilir. Bu yarışda 500 metrlik gilli palçıqlı yarış yolunu keçmək tələb olunur. 1973-cü ildən keçirilən bu yarışa hər il yüzlərlə insan qatılır. Daha bir palçıq yarışı. Burada palçıqlı yolu surfing lövhəsi ilə keçməlisiniz. İndoneziyanın Yava adasında keçirilən bu yarışa balıqçılar qatılır. Çünki qalib olmaq üçün yencək və ilan balığı tutmaq lazımdır. Növbəti müsabiqə bıxsaqqal yarışıdır. 2004-cü ildən bəri keçirilən bu yarışa dünyanın hər tərəfindən insanlar gəlir. Bunu gözəllik müsabiqəsi də adlandırmaq olar. Çünki münsif ən gözəl saqqalı və bığı olanı qalib elan eləyir. Yarışa qatılmaq üçün bığ və saqqal həm uzun, həm də xüsusi formaya sahib olmalıdır. Pakistanda da qeyri-adi yarış keçirilir. Qədim Romaya aid bu yarış Pakistanda uzun qulaqlılarla keçirilir. Hər il təşkil olunan bu yarışda uzun qulaqlılar 4 kilometr məsafəni qaçmalı olurlar. Eşşək arabası yarışına 800 nəfər adam qatılır. Sonuncu yarış Almaniyadadır. Adətən güləşçilər bədənlərinə yağ sürtərək güləşirlər. Burada isə birbaşa yağın içinə girirlər. Hər yarış cəmi 2 dəqiqə çəkir. Yarışın sonunda iştirakçıları ən çox əyləndirən qalib sayılır. Bu da təbii ki, alqışlara görə müəyyən edilir. Keçən il 8-ci belə müsabiqədə 1500 litr maya yağdan istifadə olunub. Amerikalı Ross Magazine'in səhər yeməyi restoranı var. Ona görə belə rahat yumurta qırması təəccüblü deyil. Rahat desəm də əslində bu elə də rahat üsul deyil. Gördüyünüz kimi, o 32 yumurtanı cəmi bir əli ilə qırır. İngiltərədə səhərlər çox soyuq keçir. Belə vaxtda isti sıyıq yeyərək günə başlamaq ən yaxşı üsuldur. Amma ruslar daha yaxşı üsul kəşf eləyiblər. Baxın, bu iri qazanı kəşf eləyiblər. Yerliləri doyurmaq üçün 860 qutu sıyıq unundan sıyıq bişirilir. Su qaynamağa başlayır, sıyıq unu tökülür. İri taxta qaşıqlarla qazan qarışdırılır. Məncə bu elə də əyləncəli deyil. Səhər yeməyi hazırdır. Zəhmət olmasa mənə də sıyıq verin. Mənim sıyığım nə oldu? Gəlin, gəlin, dadlı sıyıqdır. İndiyə qədər su altında bir saat yarımdan çox qalaraq topla janglörlük eləyən görməmişəm. Amma bu cəsarətli oğlanlar özlərinə çox güvənirlər. Baxın, bu bizim kitabdır. Yenə bizim kitabı görürük. Yəqin bu sizə biraz ürküdücü görünür. Görürsünüz o necə bacarıqlıdır? Sanki o suyun altında deyil. Brejnev Guinness-in rekordlar kitabına düşmək üçün toplarla oynamağa davam eləyir. Ona əla işarəsini göstərirlər. Bax belə. Nəhayət, bir saat yarımdan sonra onlar suyun üzünə çıxdılar. Hamı bundan razı görünür. Dəriləri isə yəqin büzüşüb. Günəşli Eleno. Burada dünyanın ən böyük skateboard paradı keçirilir. 498 nəfər bu paradda iştirak eləyir. Venus Universitetinin xüsusi həvəskarlar qrupu tərəfindən təşkil edilib. Doğrudan da həvəslidirlər. Çox həvəslidirlər. Salam, mən hazıram. İlk rekord cəhdimi göstərəcəm. Bridge David Tunnel. Başqa adla desək, təhlükəli deyib. O, qayıq atraksiyonu ilə ən uzun müddət oynayan şəxs kimi yadda qalıb. İndi səhər saat 5:20-dir. Təhlükəli deyib, hələ ki, çox təhlükəli görünmür. Elə deyil. 5, 4, 3, 2, 1, son! Əziyyət sona çatdı. 24 saat 14 dəqiqə sonra dostları Dave-i təbrik eləyirlər. Yarış dəbilqəsi yalnız bir işə yaraya bilər. Əlbəttə ki, sürətli maşın sürən zaman. Gənc leytenant pedalı sıxır və buz üstündə sürüşür. Özü də 332 tam %33 kilometr sürətlə.
Kanada'da büyük bir futbol meydançasında tedbir keçirilir. 2961 könüllü iştirakçı bu sarı ve yaşıl paltarları giyinerek, bax, bunu yaradıblar. Dünyanın en iri canlı gülümsemesini. Kişiler, kadınlar ve uşaqlar birleşerek bu uğurlu figuru yaratmağa nail olublar. Hə, mənə uşaqlıq xatirələrimi xatırlatdı. Yəni 1990-cı illərin əvvəllərini. Yox, bura tikiş fabriki deyil. Nə də parça dükkanı adlandırmaq olmaz. Bu xanımlar Cənubi Afrikanın bir xristiyan kilsəsində dünyanın ən iri əllə tikilmiş adyalını yaratmağa çalışırlar. Düz 2635 ayrı parçadan tikiblər. İctimaiyyətə təqdim olunan zaman həm də onun ölçüsü hesablandı. 557 tam %34 metr sahəni örtürdü. Az qala bütöv bir kilsəni örtməyə bəs eləyər. Məncə bu rəngarəng örtüyün altında birləşmək həm də sevgi və sülh naminə bir olmağa işarə eləyir. Və bir də, bilmirəm. James Souls Am. Deyəsən, o ağac kəsməyə hazırlaşır. Yaxşı, aydın görünür ki, bu adi ağac kəsmə metodu deyil. Aman tanrım, bu çılgın Kanadalı rekord qırmaq üçün fövqəladə bir üsul seçib. O işləyən mişarları havaya atıb tutaraq, janglorluq eləyir. 37 saniyədə 94 dəfə onları tutdu. Yaxşı, o neynəyəcək? Bu kəndirdir, bəlkə də bu nazik və çox uzun boru ola bilər. Bəlkə də ilandır. Hər nədirsə 200 metr uzunluğundadır. Bu ilan ola bilməz. Düzünü desəm, heç bir fikrim yoxdur. Bu əlbəttə ki, karandaşdır. Bu karandaşla yazı yazmağı mütləq yoxlamalısınız. Əcəb karandaşdır. Bütün məktəbə bəs eləyər. Etməyi demək olar ki, hər birimiz çox sevirik. Amma indi söhbət milli yox, Bollywood rəqslərindən gedir. Oynaya-oynaya rekorda sahib olmaqdan asan görəsən nə ola bilər? Rəqs etməyi sevənlər, həmçinin bunu bacarmayanlar sujetimizi diqqətlə izləsinlər. İndi siz həm rəqs izləyib, həm də öyrənəcəksiniz. Çünki rekordçu qadın eyni zamanda sizə gözəl oynamağın yollarını da öyrədəcək. Salam, hamınızı xoş gördük. Gəlin Bollywood-a gedək, uşaqlar. Bugünkü rekord cəhdi üçün Haniniya Kalareya və onun rəqs akademiyasını qarşılayın. Zəhmət olmasa yaxınlaş. Əla rəqs idi. Çox gözəl idi. Çox sağ ol. Çox gözəl. Xoş idi, həm də çox əyləncəli idi. Deməli, sən bütün Britaniyada ən yaxşı Bollywood rəqqasəsi və rəqs müəllimisən. Hə, təşəkkür edirəm. İndi burada hamıya necə rəqs elədiyini öyrədəcəksən. Və bu həm də sənin işindir, hə? Hə, amma bu mənim üçün işdən çox əyləncəlidir. Sən də bayaq rəqs eləyəndə gördüm. Sən də yaxşı alınır. Əla görünürdün. Xoşuma gəldi. Çox sağ ol. Yaxşı, bu gün sən bizə ən böyük Bollywood rəqsi üzrə rekord qazanmağa kömək eləyəcəksən, düzdür? Hazır ki, rekord 288 nəfərlik rəqs qrupuna aiddir. Bu dəfə isə biz studiyada olan hamını burada toplamışıq. Çox sağ olun, uşaqlar, təşəkkür edirik. Bizə rəqs eləmək üçün əsas hərəkətləri göstərə bilərsən? Əlbəttə göstərərəm. Əvvəlcə bangra əl hərəkəti ilə başlayırıq. Bangra, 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 bangra. Belə davam edirik. İkinci hərəkət. Elə bir şüşə təmizləyirik. Yuxarı 2, 3, 4. İndi isə aşağı 2, 3, 4. Sonra bangle hərəkəti gəlir. Bangle. Əla. Bangle. Bangle. Əl çal. Bu xoşuma gəlir. 3, 4. Yaxşıdır. 1 və 2.
3 ve 4 1 2 3 4 Hamınız yala görünürsünüz. İndi gəlin Marko'nu dəvət eləyək. Görək hansı qaydalarımız var. Marko, bu ən böyük Bollywood rəqs dərsi rekordudur. Əgər kimsə rəqs eləməsə, əlbəttə ki o sayılmayacaq. Və xəbərdarlıq veriləcək, gözüm sizdə olacaq. Tamaşaçıların köməyi ilə bugün ən geniş dünya rekorduna cəhd ediləcək. Tamaşaçılar, hazırsınız? Bəli. Əla, Marko, sən hazırsan? Marko həmişə hazırdır. Yaxşı. 3, 2, 1, başlayın! Bu çox əyləncəli idi. Çox əyləncəli, çox sağ ol. Hə, bu əyləncəli idi. Çox sağ ol. Çox xoş oldu. Öz adımdan deyim ki, çox əyləndim. Özünüzü alqışlayın. Hamınız əlaydınız. Alqışlayın. Sağ olun, bu əyləydi. Amma indi nəticəni öyrənmək vaxtıdır. Marko, zəhmət olmasa səhnəyə buyur. Gəl, Marko. Yaxşı. Mən oynayanlara bu tərəfdən baxırdım. Kolegam isə digər tərəfdən. Deməli, burada... Burada 318 nəfər var. Amma 3 nəfər kənara çəkildi. Mənim gördüyümə əsasən. Lakin buna baxmayaraq hamı olduqca əla rəqs eləyirdi. Və nəticə. Nəticə 314 nəfər iştirakçı ilə yeni Guinness rekordudur. Əla! Hamını təbrik eləyirəm. İndi bu otaqda olan hamı rəsmi Guinness rekordu sahibidir. Haniniya rəqsə görə çox təşəkkür eləyirik. Təşəkkür Haniniya! Bugünlük bu qədər. Guinness dünyasından daha çox xəbərdar olmaq istəyirsinizsə, o zaman növbəti buraxılışımızı qaçırmayın. Çünki bir-birinə maraqlı süjetlərlə sabah yenidən evinizin qonağı olacaq. Sizinlə mən Xumar idim. Növbəti görüşə dək, hələlik.